COP29-dan sonra dünyada insanın planetə yanaşmasında sizin fikriniz nə dəyişəcək? Bilirsiniz, bu il ölkələr bunu kritik il hesab edir və ölkələr bunu qərar vermək üçün kritik il hesab edir və hesab edir ki, bu il Azərbaycanda verilən qərarlar dünyanın gələcək inkişafı üçün böyük bir necə deyirlər, bir mərhələ olacaqdır. Ona görə də bizim inamımız var ki, ən azı biz optimistik ki, bizim üzərimizə düşən məsələlər üzrə biz bu il Azərbaycanda müxtəlif konsensusların, müxtəlif razılaşmaların əldə olunmasına nail ola biləcək. Ən azı biz bunun üçün hər bir şeyi eləyəcəyik. Tərəflər üçün müvafiq platformaların yaradılması, danışıqların, debatların keçirilməsi üçün və yenə də çalışacağıq bu tərəflərin mövqelərini yaxınlaşdıraq və o razılaşmaları əldə edək. Hesab edirəm ki, bu il Azərbaycanda razılaşmaların əldə olunması təqdirdə, siz dediyiniz kimi, bu prosesdə müsbət böyük bir təkan olunmasına imkan var.